Qeyb dövrünün möminləri daha çox diqqətli olmalıdırlar. Daha çox təqvalı olmalıdırlar. Quranla çox əlaqə qurmalıdırlar. Namazla çox əlaqə qurmalıdırlar. Əhl-beytlə çox əlaqə qurmalıdırlar. Günahdan tamamilə uzaq olmalıdırlar. Qeyb dövrünün işi çox çətindir. Qeyb dövrünün möminlərinin vəzifəsi ağırdır. Məqamları da yuxarıdır. İmam Sadiqə sual verirlər ki, qobuları da deyim, qobunu da deyim, ürəyimiz şövqə gəlsin. İmam Sadiqə əleyhissalama sual verirlər. İmam aşkar olan dövrdə qılınan ibadət üstündür. İmam qeybdə olan dövrdə qılınan ibadət, olunan ibadət. İmam buyurur, imam qeybdə olan dövrdə, batil dövlətlərdə ibadətin üstünlüyü çox-çox yuxarıdır. İmam deyir ki, bu dövrdə sənin ibadətin, mən hədisin oxumuşdum, namaz, tək namazdan danışır, 50 bərabərdir. Cəmaatı vursun elə 50 bərabərə, oruc nə bilim neçə bərabərdir. Sədəqəsi neçə bərabərdir bu dövrdə ondan onların hamısı? Bu dövrdə. Hətta səbəbin də soruşur imam, imam səbəbin də açıqlayır hədisdə. İmam öz oğlu ilə danışır. İza fuqidəl xamis min vuldə sabə. Şifrə ilə danışır imam. Çünki pis dövr idi. Pis dövr idi. İmam düzürdülər, imam qətlinə başlayır. Bunu öldürürdü, obusunu öldürürdü, bunu öldürdülər, obusunu öldürürdülər. İmam gör nə deyir? Deyir ki, 7-cinin 5-cisi. 7 imam, 7-nin 5-i. 7-cisi də gəl 5, neçə elədir? 12-ci imam yəni. Buyurur. İza fuqidəl xamis min vuldi sabə. 7-cinin 5-ci oğlu. Fuqidə gözdən itdi, qeybə çəkildi. Fəlla, fəlla, and olsun Allaha, and olsun Allaha. Möhkəm olun, fi ədyanikum dininizdə, la yuzilukum ənha əhəd. Sizi heç kim ondan ayrı salmasın. Çox möhkəm olmaq lazımdır, imam zamançı olmaq lazımdır. Bu bizə deyir ki, imam zamançı ol. Məhdiçi ol. Məhdiçi ol. Ayırmasınlar sizi. Niyə? Çünki hədis var. Hədis var, 16 min insan Kufə yolunda İmam Məhdi Əcəlallah Fərəcəhu Şərifin qabağını kəsəcəklər. Və sözlərinə bax, ey Fatimənin oğlu, qayıt dala, sənə ehtiyac yoxdur. Fatimənin oğlu demək bilsən nə deməkdir? Yəni, bilirəm sən Fatimənin oğlusan, bilirəm sən həmən vəd olunmuş Məhdisən, amma sənə ehtiyac yoxdur. İndi onları kim deyəcək? Yəni, o özü bir qasım, bir qıraqdır. Hədisdə hamısı qeyd olunur. Ya bu nəyə, ey mənim oğlum, innəhu la buddəli sahibi hazəl əmr min qeybətin hətta yərcə ən hazəl əmr mən kane yəqulu beh. Baxız, ey mənim oğlum, vacibdir ona tabi olmaq və onun ümmətindən olanlar, imamları qəbul eləyənlər ondan üz döndərəcəklər. İmaməti qəbul eləyənlər ondan üz döndərəcəklər. Onun məhdi olduğunu bilənlər ondan üz döndərəcəklər. İnnəmə hiyə mihnətun. Çünki o bir imtihandır. Min Allah əzzə və cəl imtihanə biha xəlqə. Allah onun vasitəsilə öz xalqını imtihan eləyəcək. İmam zaman özü imtihandır. İmam Sadiqdən sual verirlər. Bilirsiniz, yəqin sizin də beyninizə gələr. Bu qeyb niyə lazım idi? İmam əleyhissalam açmır, deyir, bu sirdir. Bizə də məlum deyir, da imam deyir, sirdir, biz aradan bilək. İmam deyir, bu bir sirdir, lakin onun vasitəsilə Allah insanları imtihan eləyəcək. Onun vasitəsilə imtihan edirlər. Görürsən, neçə ildir keçib, müsəlman gündə bir dənə yerə ayrılır. Onu qəbul eləməməyin axırıdır, ya bunlar? Gündə bir dənə yerə ayrılır. Dünyaya gələcək. Mən keçən mənbərlərin birində dedim, dünyaya gələcək bilirsiniz nə deməkdir? Bilirsiniz nə boyda fəsaddır, dünyaya gələcək sözünü işlətmək. Dünyaya gələcək bir budur, hər məhəllədə biri çıxacaq, deyəcək mənəm, dünyaya gələn mənəm, mənəm məhdir. Lo əlimə abaukum və əcdadukum dinən əsə həmin haza lətəbəuhu. Əgər oğluna deyir, sənin atom, babon, bundan düz din olsaydı, ona tabi olardılar. Yəni, düz din elə budur ya, məhdini gözləməkdir. Qalə fəqultu, ya seyyidi, dedim, atama, ey mənim ağam, mənil xamis min vuldi sabəh,
Yeddincinin beşinci oğlu kimdir? Ah, o bak gizli kalmalıydı. Fakale bu neyye? Ukulukum tesgur. Oğlum, ağıllar onu dərk edə bilməz, kiçidir. En haza ehlamukum tezik en hamlihi. Sizin bedenleriniz onu hamlelemeye güdreti çatmaz. Ve lakin in ta'işu, ama yaşasaz, fesufe tudrikune, onu görersiz. Yaşasaz, onu görersiz. Allah bizi kismet eylesin, onu görək. Allah bizi kismet eylesin, onun qulluğunda diyanaq. Xidmət eləyək. İndi bax, indi xidmət eləməliyik, imam zamanımızı qormalıyıq, imam zamanımızı müdafiə eləməliyik, əzizlər, cavanlar. Bekar diyanmıyon, hər yerdə İmam Məhdini müdafiə eləyin. Bir dənə Məhdimiz var, gözümüzün ağı qarası bir dənə Məhdimiz var, imam zamançı olmaq. Ondan bundan danışmaq lazımdır, onu bunu təbliğ eləmək lazımdır. Təbliğ eləmək istəyən Məhdivi təbliğ elə, qutarsın, geçsin. Bir dənə bir beyt var, mənim yadıma düşdü. Eşkən beguşəm miqüyət piç piç seyd budan behtərcə səyyadist. Qəşən bir dənə beyti bilmirəm kim yazıb. Deyir, mənim eşkim qulağıma pıçıldıya pıçıldıya deyir ki, bu aləmdə ov olmaq, ovçu olmaqdan yaxşıdır. Eşk deyir, ha? Deyir, ov olmaq, ovçu olmaqdan yaxşıdır. Ov olmaq yaxşıdır da. Ovçu elə bil Məhdi Əcəlal Afərəcəv Şərif, ov da sən. Özü gəlib sənə deyir ki, gə məni müdafiə elə, gə məni qeybətimdən danış, gə məni zuhurumdan danış, gə məni tanıtdır xalqa. Özü gəlir səni ovulur ki, gə mənim qulluğumda diyan, gə mənə xidmət elə. Allah bizi o xidmətçilərdən qərar versin inşallah.